Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Havanın dəyişəcəyi ilə bağlı xəbərdarlıq edilib. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında mayın 24 iyul axşamdan 26-sı axşama dək fasilələrlə yağış yağacağı gözlənilir. Axşam yarımadanın bəzi yerlərində qısa müddətli intensivləşəcəyi ehtimalı var. 25-i günün birinci yarısında şimal küləyinin arabir 15-20 əmsdək güclənəcəyi gözlənilir. Azərbaycanın rayonlarında mayın 24 iyul gündüzdən 27 dək bəzi yerlərdə arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdən Naxçıvan, Əmra, Qarabağ və Şərqi Zəngəzur, Qazax, Gəncə, Balakən, Şəki, Qubaqusar, Dağlıq, Şirvan, Mərkəzi Aran, Lənkəran, Astara yağıntıların leysan xarakterli intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var.